Salam, hörmətli izləyicilərimiz. Bugünkü satışdırılan bağ evimiz Savalan qəsəbəsinin mərkəzində Umay Marketin yanında yerləşir. Evimizin yolu asfaltdır. Evimiz 12 sot torpaq sahəsinin içərisində yerləşir. Üst mərtəbəsi mansard olan 3 mərtəbəli bağ evidir. Birinci mərtəbədə studio tipli qonaq otağı, 2 yataq otağı, mətbəx və sanuzel var. Həmçinin birinci mərtəbənin bütün döşəməsi istepo olur. İkinci mərtəbədə böyük banket zalı, 2 qonaq otağı, mətbəx və sanuzeli var. Əlavə olaraq ikinci mərtəbəyə qalxmaq üçün 2 pilləkən var. Biri evin içindən, digəri isə evin həyətindəndir. Ümumi olaraq evimizin sahəsi 230 kvadrat metrdir. Evin həyətində ledli mətbəxi və manqalxana var. Həmçinin həyət yanı sahəmizdə gavalı, üzüm, nar, heyva kimi meyvə ağaclarımız var. Həyət tametlə döşənib, əlavə olaraq da havuzumuz var, amma bərpa etmək lazımdır. Bağ evimizin sənədi qaydasındadır, torpağın çıxarışı var. Bağ evimizin ümumi dəyəri 195 min manatdır. Əlavə məlumat üçün 055-720-7848 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Real alıcıya indirim olunacaqdır. Onu da qeyd etmək istəyirəm ki, biz mənzillərin alqı-satqısı ilə məşğul deyilik, sadəcə ilanları paylaşırıq. Satışda olan bağ ev haqqında ətraflı məlumat əldə etmək üçün videoda qeyd olunan nömrələrə hesablaya bilərsiniz. Bir daha qeyd edirəm ki, ətraflı məlumat üçün 055-720-7848 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bağ evimizin ümumi dəyəri 195 min manatdır. Real alıcıya indirim olunacaqdır.